بسم الله الرحمن الرحيم الحمد والصناء لله رب العالمين والعاقبة للمتقين ثم الصلاة والسلام على رسول الله الأمين أعني أبا القاسم محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين سيما ناموس الدهر ولي العصر حجة ابن الحسن عجل الله تعالى فرجه الشريف ولعنة الله على أعدائهم أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل العقدة من لساني يفقهوا قولي السلام عليكم ورحمة الله Peyğəmbər və ali peyğəmbərlərin kemal-cəmali ilə ağamız, seyyidimiz, məvlamız İmam-ı Zamanın salamət olması, bizlərdən razı və xoşnəvod olması və zəhurunun təciliynə səlavət hədiyyə elə. Allahumma salla ala Muhammad va ali Muhammad. Xuda vəndə mətaal inşallah gələn günlərimizi xeyr eləsin və bu koronavirus adlı bəla ki yer körəsəm basıb xüsusən Azərbaycanı, el-əxəs mömin müsəlmanları, ümumən bəşəriyyəti bu bələdən hevsələsən inşallah. Allah təala dualarımızı müstəcab eləsən inşallah. Mənəvi və maddi müşkilərimizi yedə qüdrəti ilə həll eləsən. Onların ki iqtisadiyatında zərərlər var, zərər çəkirlər, imkanları yoxdur. Xudavənd-u Mutaal yox yerdən inşallah onlar üçün ruzi yetirsin. Və Xudavənd-u Mutaal bizlərə də təوفيق versin. Bu evdə oturmaq e, proqramında səmərəli istifadə eləyək. Mənəvi həm mütaliəyələrimiz olsun, həm namazlarımıza diqqət eləyəyik. Əməllərimizə diqqət eləyəyik. Həm qaza namazlarımızdan qılaq varsa və sائر kimi əməllərimizdə diqqət eləyəyik ki ə, səmərəli istifadə olsun inşallah. Allah bu işləri yerinə yetirməyə bizlərə tوفيق, inayat eləsin. Deməli, mənərifət bəhsində yetişdik 62-ci dərsə Allahın lütfü ilə ki Mən də istədim ki, fitrət haqqında biraz bəhs eləyək, 1-2 dərs lazımı mətləblər var ki, arzəleyim. Fitrət haqqında ümumi məsələləri və bəzi xüsusi məsələləri də inşallah arzələyəcəyik. Keçən dəfə biz fitrət haqqında danışmışdıq. Bir miqdar bəzi şeyləri arzələmişdim xidmət üzrə. Amma indi ümumi məsələləri əvvəldən istəyirəm, arzə deyim. Deməli fitrət Lüğətdə fitrətin mənası bölmək, açmaq və ya sundurmaq mənasını verir. Ya hər hansı bir şeyi izhar eləmək, zahir eləmək mənası verir. Ya hoxud ixtira mənası verir, ya ibtida, əvvəl mənası verir. Yəni hər hansı bir şeyi icad etmək və kəşf etmək mənasını verir bu fitrət. Bəs deməli ümumən e, yaranışın əvvəlinə fitrət deyilir. Yəni Xuda vədnə mütaal ki, məsələn, insanı xalq edir, insanı fitrətin üzərində xalq edir. Yəni xelqətün ibtidası fitrətdir. Başqa bir məna vermək olar bu fitrətə. Məsələn, demək olar ki, yoxluq üzərindən qaranlıq pərdənin yırtılması. Yaхуд mümkün varlığın zahir olması. Belə bir mənalar verə bilərik. Digəri ki, məsələn, bir şey ki var, həqiqidir, bir şey ki yoxdur deyəllər adamdır. Yəni yoxluq, qaranlıq yoxluğunun, yəni yoxluğunun üzərindən qaranlıq pərdənin çəkilməsi. Yaxud mümkün varlığın zahir olması. Deməli, fitrət odur ki, yoxdan xalq olsun. Onu fitrət deyirlər. Deməli, fitrət odur ki, mümkün varlıq nədir? Üzə çıxsın. Yazıya gəlsə biz bəhs eləmişdik bunu ə e, xalqatı üç yerə bölmüşdük. Demişdik vacibül vücuddur. Bir də nədir? mümkünül vücuddur. Sonra bir də də mümtəniül vücud demişdik. Vacibül vücud Allahdır. Mümkünül vücud həmən yaranmış, xalq olmuş şeylərdir. Mümtəniül vücud da nədir? Allahın şərikinin mümkün olmaması. Buna deyirlər mümtəniül vücud. Deməli burda mümkün varlığını izharı deyəndə fitrətin mənası, yəni mənası budur ki, mümkünl vücudu vacibül vücud nə ilə? Xalq eləyir. Fitrətin üzərində xalq eləyir. Burda ikinci mətləb budur ki, fitrətin xasiyyətləri nədir? O şeyçi bizim xalqətimiz onun üstündə yaranıb, xalq olub. Bunun xassiyyətləri nədir? 3 dənə xassiyyət götürmək olar. Biraz bəhsimiz qəliz bəsdir. Biraz diqqət istəyir. İnşallah biraz diqqət eləsək, köhnə bəhslərimiz də kömək eləyər bizə bu məsələni başa düşmək üçün inşallah. Deməli fitrətin xassiyyətləri insanın yaranışının səbəbidir. Yəni fitrət fitrət səbəb olur ki, insan xalq olsun. Belə deyək. Yəni fitrətin varlığı insanın xilqətinin zəruriliyidir. Fitrət zəruri eliyib ki, nədir? İnsan xalq olsun. Və biz buradan bilirik ki, fitrət nədir? Kəsbi deyil. Yəni onun nə iləsə biz əldə eləyə bilmərik fitrəti. Bəlkə fitrət lazımi bir şeydir, zəruri bir şeydir. Biz özümüz onu ələ götürməmişik bu fitrəti. Fitrəti Allah Taala özü bizə nəyinib, hədiyyə eliyib. İkinci xüsusiyyət, xasiyyət fitrətdə buda ki insanların hər birində, hər tək-təkində bu fitrət var. Məsələn, çün ələmdə 1000 nəfər adam varsa, belə deyil ki, 990-ında fitrət var, 10-unda yoxdur. Ola bilməz. O məxluq ki adı insandır, onun varlığı fitrətə bağlıdır. Fitrət var ki o xalq olub. Deməli ikinci məsələ budur ki Hər tək də ki, insan adlanan məxluqda fitrət nədir? Zəruridir. 3-cü və mühüm məsələ budur ki, fitrət dəyişəqliyi qəbul eləmir. Yəni desələr ki, filancəsin fitrəti dəyişib, bu cümlə səhvdir. Bunu heç kəs isbat eləyə bilməz və bilmir ki fitrət dəyişər. Fitrət biz təygir tapmır, dəyişmir. Amma fitrət güclənə bilər və fitrət zəifləyə bilər. Deməli zəiflik və yüksəklik fitrətdə var, şiddət və zəiflik. Amma dəyişiklik yoxdur. Fitrət dəyişə bilməz. Allah Taala özünü İnsanları xalq eləndə fitrətimizdə qoyub. Yəni mümkün deyil insanın fitrəti dəyişsin. Allahdan başqa daşa, qəmbərə və s. Allah desin. Bu fitrətin zəifligidir ki, onlar heyvana Allah deyirlər, qeyri-Allaha daşa və s. Allah deyirlər. Bu fitrətin zəifliyindəndir. Nəinki fitrətin dəyişilməsindən. Deməli fitrət dəyişilməyi qəbul eləmir. Mümkün deyil ki, fitrət nədir? dəyişsin. Amma ərzələdim ki, mümkündür ki, şiddəti və zəifliyi qəbul eləsin. Nə qədər fitrətün üstündə çalışsaq, fitrəti yüksəldə bilərik. Çalışmasaq fitrətün üstündə günahlarla vəsailənlə fitrəti zəiflədə bilərik ki, həmən vaxt gedib fitrət Allahdan başqasına nə deyəcək? Allah diyecek, onu Allah kimi kabul eleyecek. Rum suresinin 30. ayesinde Allah taala buyurur ki: "Faqim Fa vechak lid-dini hanifan fitratallahi'lleti fitratallahi'lleti fatara nas aleha." Buyurur üzvi o dine taraf çevirginen ki Allah o dini fitretüvün üzerinde koyup. Yani Bizim fitrətimizdə İslam dinini Allah Taala qoyub, tohidə qoyub, yəni yeganə Allahı qoyub, yəni üzünü qoyub bizim fitrətimizdə və Xudavəndü Mütəal peyğəmbərə buyurur ki, üzüvi o dinə tərəf, hənif olan dinə tərəf çevirginən ki, o din fitrətin üzərində qorolub, la təbdiləli xalqullah. Görürsən? Buyurur ki, Allahın xelqətində dəyişiklik mümkün deyil. Yəni fitrət dəyişikliyi qəbul eləmir. Yenə deyirəm, bəli, zəifliyi və şiddətliyi qəbul eləyir, amma xilqətin dəyişikliyini nədir? Fitrətin dəyişliyin qəbul eləmir Zalikəddinul Qayyim buyurur ki, bu din-i qayyimdir. Yəni bu möhkəm bir dindir və lakin əksərən nasil la ayələmun. Lakin çoxlarının buna elmi yoxdur. Bunun mənası budur ki, Fitrət elmi ilə isbat olunur. Fitrət elmin vasitəsi ilə ağla tərəf hərəkət və ağlın vasitəsi ilə nə olur? Fitrət idrak olunur. Ağlın e, isbatları ilə, ağlın dəlilləri ilə nədir? Fitrət isbat olur. Hansı ağl? O ağl ki, yadıza gəlsə biz 14-15 bəz ağıl haqqında bəhs eləmişik və e, bu 14 e, ağıl haqqında bəhsimizin hamısını bir yerə yığsaq bu cümləylə e, ərzələmək olar. Bu ağıl haqqındakı ağıl şagirddir vəhyonun müəllimidir. Deməli ağıl özü müəllim deyil. Ağıl özü şagirddir, tələbədir. Vəhyonun müəllimidir. Yəni əgər ağıl vəhyi müəllim kimi qərar versə, tapsa, onda bütün dərkləri, fikirləri, şuurü, hafizəsi hamsi o ağlın üstündə olar ki, tələbəçilik eləyib o ağıl vəhyə. Əgər ağıl vəhyə tələbəçilik etməsə, onda nəfsə şəhvətə uyar, qəzəbə uyar və Allahdan uzaq düşür, Allahdan qeyrisinə ibadət eliyər. Yəqin fikrimi çatdıra bildim sizə. Deməli, fitrətdə 4 dənə məsələ var. Onda ümumi bir dənə mən ərzəliyim onu, o fitrətdən çıxır. Fitrətdə görək bu 4 şeyi biz icad eləyək. Məsələn, fitrət nədir? soruşulanda digəri ki fitret mütləq varlıq aləminə insanın şuhudi. Şuhud nə idi yadıza gəlsə demişdik şuhud. Şuhud qəlbin bəxşidir. Məsələn desə ki, filan biz demişdik də eşəhədu əllə iləhə illallah şahadət verirəm Allahdan başqa məbud yoxdur. Yəni şahidəm ki, Allahdan başqa məbud yoxdur. Bu qəlbi bir bəxşdir. Deməli, fitrət mütləq varlıq aləminə insanın şühudi baxışı. İnsan öz baxışını varlıq aləminə şühudi etməlidir. Yəni şahid olmalıdır. İkinci acah meyl vasitəsinən hərəkət etməlidir. Üçüncü bütün hərəkətləri, çəkilmələri Allah tərəf hamsi şahidani olmalıdır. Çalışmaqları dördüncü xazi anə pərəstiş etməlidir. Yəni Allaha pərəstiş edəndə, ibadət edəndə xazi olmalıdır. Təkəbbürcəsinə Allahın qabağında dayanmamalıdır. Deməli Allaha nisbət xazi ibadət və şahid şahidcəsinə çalışmaqlıq və ağahcasına meyllər, yəni meyllər hamısı ağahcasına olmalıdır və mütləq varlıq aləminə insanın şühudi baxışı. Bunlar hamısı Allaha nisbət. Əgər bu 4 dənə icad olsa, biz deyərək ki, fitrət insanın nədir? Bunu istəyir. Yəni insanın həqiqətini bu şeylər nəyin bildirir və göstərir. Düzdür, e, fitrət məfhum baxımından fərqlənər başqa kəlmələrdən, amma mistaq baxımından nədir? Eynidirlər. Məsələn, e, Əlidir, Vəlididir, Nəbilə Həsəndir, Hüseyn hər kəsdir bu insanda olan fərdlər hamısının fitrəti bir dənədir. Bir dənə fitrət üzərində bunlar nədir? qurulublar. Başqa sözlə desək, əgər insanın insaniyyətliyi həfz olunsa, qorunsa, bu vaxt Allahə nisbət bağış da, şərh də nə olacaq? qorunacaq. Yəni insan öz fitrətini qoruyub saxlaya bilsə O fitrətin Allaha baxışı da qalacaq yerində, xalq olduğu kimi. Əgər insan insani keyfiyyətləri unutsan, onun fitrəti Allaha baxışını nə edəcək? Dəyişəcək. Yəni zəifləyəcək Allaha baxışı. Zəifləyəndən sonra nədir? Allahdan başqasına başlayacaq Allah deməyə. Nauzu billah, pəna aparıq Allaha. Əgər elmi şahidlik olmasa və əməli baxımından təvazökarlıq olmasa mütləq şəkildə insanın insaniyyəti qoruna bilməz, qala bilməz. Yəni insan mütləq həm elmi baxımından şahid olmalıdır, həm də əməli baxımından təvazökar, xazə belə deyək, olmalıdır ki, onun həmin insanın insaniyyəti Həfs olsun, qorunsun. Yəni fitrəti salamat qalsın. Çünki insanın əsliyyəti, həqiqəti onun bu surətində deyil. Bəlkə onun nəindədir? Sirətində, yolundadır. Yadıza gəlsə belə bir hekayə demişdi ya sizə, yığıltdı bir dəstə gəldilər Ərəsülullahın yanına. Münafiqlərdən dedilər ki, bu Bilal həbəşi dili pəltəkdir, həm də nədir? Qaradır, həbəşdir. Bizdə səsi gözəl olanlar var, bir də siması ağ olanlar var. İcazə ver, azanı onlar desin. Dedilər ki, Cəbrail əleyhissalam nazil oldu ki, Allah buyurur ki, mənim Bilal həbəşinin səsindən xoşum gəlir. İnna kəramakum indəllah ətkakum Allah yanında ən kəramətli vüz, ən təqvalı vüzdü. Yəni kimin təqvası çoxdur, Allah yanında kəramətli də odur. Deməli insanın zahiri insandır deməyə, yəni içərisində də insandır deməyə yol vermir. Yəni o bəsələmir. Əslində insanın zahiri yox, insanın insan olmağını, insanın içi, insanın bateni ona xəbər verir. Nəhcül Bəlağədə 87-ci xütbə var. Əmirəl-Müəminin orada gözəl bir mətləbə işarə eləyir. Buyurur: "Fə surətu surətu insanın." Buyurur, onun surəti insan surətindədir. "Vəl qəlbu qəlbu heyvanin." Amma qalbi heyvan qəlbidir. Təsəvvür edirsən? Sūrat-i insan görsənir amma qalbi heyvan qalbidir. Lā ya'rifu bābul hidā. Çünki hidāyət qapısını tanımır. Fa yətbə'əhu. Tanısaydı hidāyət qapısını, təbə olardı hidāyətə. Və lā bābul 'amā. Bu hidāyət və qeyri-hidāyət qapısını nədir? Tanımır. Fa yasudənhu. Tanısaydı nə edərdi? o qapını bağlayardı. Yəni hidayət qabsını tanısaydı təbiə olardı. Zəlalət qabsını tanısaydı örtərdi, bağlayardı. Heyvanda zəlalət və hidayət söhbəti nədir? Yoxdur. Bu yalnız insana aiddir. Deməli Əmirül-Müminin buyurdu ki: "Lə ya'rifu babul huda fa yatabiəh. Hidayət qabsını tanımır ki, tabe olsun və la babul əma fa yasuddə anh." Zəlalət qabısında tanımır ki, bağlasın. Fəzaləkə məyyetul əhyā. Elə ona görə də nə deyir, diri ölüdür. Əmirəl-möminin buyurur, bunlar diri ölüdülər. Niyə görə diri ölüdülər? Çünki onların surəti insan surəti olsa da, amma qəlbləri nədir? Heyvandır. Çöhrələri insandır, amma qəlbləri heyvan qəlbidir. Hidayət yolunu bilmirlər, tanımırlar ki onlara tabe olsunlar. Sonra zəlalət qabısında tanımırlar ki, onu nədir? Bağlasınlar. Burda qəlb deyəndə, kird qəlbi heyvandır. Əmirəl-möminin nəzəri çox guman. Buyuruq ki, məqsəd bundan bu qəlbidən mələkuti ruhundan söhbət gedir insanın, mələkuti ruh. Hansı ki, mövcuddolan var olan insan onun vasitəsi ilə idrak eləyir. Yəni o qəlb ki, onun vasitəsi ilə insan düşünür, idrak eləyir, hər hazır bir şeyləri başa düşür. Burda qəlb o mənadadır. Yəni qəlbi heyvan qəlbidir mənasıdır ki, əgər insan qəlbini fitrətin üzərində olduğu kimi saxlasaydı, idrak eləyə bilərdi Allahi idrak eləyə bilərdi Allahın kəlamını idrak eləyə bilərdi ki Allah yeganə Allahdır və Allahdan başqa bir məbud hər hansı bir şey allahlıq eləyə bilməz bunları dərk eləyə bilərdi deməli insan mələkuti ruhunu salamat saxlamalıdır yəni başqa sözlənd desək fitrətini salamat saxlamalıdır ki onunla düşənə bilsin çünki fitret şuhudi baxış mənasındadır. Və e, bəndəçilikdə e, cazabiyyət yaratmalıdır. Cazibə qüvvəsi olmalıdır bəndət-bəndədə. Yəni həm bəndədə cazibə qüvvəsi olmalıdır, həm də Allahın cazibə qüvvəsinə özünü nəmləmidir, qoşmalıdır. Və İnsani xüsusiyyətlərin, insani xüsusiyyətləri mənbəyi həmən fitrətdir, həmən qəlbidir və həmən başqa sözlənd desək, e, mələkoti ruhudur. Deməli insanın çöhrəsi kifayət eləmir bunun insan olmağına. İnsanın e, qəlbi, mələkoti ruhu e, kifayət eləyir ki, Belə isə bu insandır yoxsa insan deyil. Deməli bunlar harca haçan belə deyək, belə deyək fitrət insan üçün bir sifət deyil ki, aradan getsin. Bax məsələn, bir nəfər həmişə ağ görmüsən, indi getdin gördün ki, rəngi qara olub. Sən buna deməyəcəksən ki, sən neynəmsən ki, rəngin qaralıb. Əgər bunun ağlığı aradan gedibsə, əvvəldə ağ idi, indi qara olubsa, bu bir sifət idi bunda, bir bir rəng idi bunda. Amma fitrət insanı üçün sifət deyil ki, haçansa aradan getsin, ya haçansa dala qayıtsın. Ona görə fitrətdə dəyişiklik mümkün deyil. Elə buna görə də deyilir ki, fitrət e, zavala uğramır. Zaval, məsələn deyirlər, e, Nəzərən ağac əkmişdim, ağacın yarpaqlarına zaval düşdü. Zaval düşdü mənası budur ki, aradan getdi, zail oldu mənasında. Deməli, fitr insanın fitrəti zavala uğramaz. Yəni aradan getməz, çünki sifət deyil, aradan getsin. Çünki onun özülüdür, mənbəyidir. Hər nə var insaniyyətə aid, həmin fitrətin üzərində qurulub. Bu fitrətin xasiyyətləri. Fitrətin xüsusiyyətləri nədir? Təqribən 4 dənə şey qeyd eləmişəm burda. Fitrətin xüsusiyyətlərinə aid. Birinci budur ki, fitrətin xüsusiyyətlərindən birinci budur ki, insanın məarifəti fitrətin üzərində qurulmalıdır. Bu tələdən bu birinci ki var, bizim bəhsimizə aid budur. 2-i, 3-ü, 4-ü deyim, inşallah 1-i bir haqqında danışacağam. İkinci budur ki, insan hər nə qədər də özünü gücləndirsə ki, fitrətini aradan aparsın, fitrəti zavala uğrasın, zail olsun fitrəti, məhv olsun, insan bunu eləyə bilməz, insanın ona gücü çatmaz. 3-cü budur ki insanlar hamısı Allah haqqında olan məlumatların hamısını fitrətdən götürürlər. 4-cü budur ki fitrət həqiqətə hər nə aittisə hamısı fitrətin üzərindədir. Yəni fitrət həqiqətlərdən xəbər verir. Əgər hər hansı bir şey Həqiqətə uyğun deyilsə, hər kəs desə ki, bu fitrətün xüsusiyyətidir, o səhv eləmiş olar. Məsələn, e, bəlkə bizlər də eşitmişik, evdə uşaqlar üçün filansın belə bir cümlə var. Deyir ki, filan səhv niyə elədün? Hə, yəqin şeytan allatdı səni. Bax bu cümlə var ha şağadı deyərək yəqin şeytan allatdı səni. Bu çox səhv sözdür. Bunu istifadəmək olmaz. Çünki biz şərait yaradırıq onun üçün bundan sonra da günahlar eləsin. Hər dəfə eləyəndə deyicək ki, şeytan allatdı. Amma biz şeytan allatdı səni sözün səhv idi. Bunu deməməliyik onun tərbiyəsində. Biz görək deyək ki, niyə məsələn e Allaha sığınmadın ki Allah səni ondan çəkindirsin. Yəni hər bir işdə aparıb onu Allah'a bağlamalıyıq. Əgər günahını şeytana bağlasaq, o fikrində haçalayacaq. Yaxşını Allah'a, pisə şeytana bağlayacaq və sonralar sən onunla bacara bilməyəcəksən. Amma biz Əslində biz özümüz səhv elədik. Onun qabağında iki şey yaratdıq. Birini Allah, birini şeytan. Yadıza gəlir, belə bir cümlə arz etmişdik. Bu aləmdə bir Allah, bir şeytan yoxdur. Nauzu billahi pənavarı Allah'a. Bu aləmdə bir dənə Allah var və salam. Şeytan özü də Allahın nəyidir? Məxluqudur. Düzdür? Şeytan özü Allahın məxluqudur. İndi Allah icazə verir bu şeytana ki, insanlar imtahan olunmaq üçün və insanlar Allaha tərəf getmək üçün, möhkəmlənmək üçün, nəfslərini sındırmaq üçün, aql və nəfs mübarizəsində qələbə çalmaq üçün şeytana ehtiyac var. Möhkəmlənməyimiz üçündür. Allah İblisi xalq eləyib ki, bizi cəhənnəmə aparsın onun vasitəsi ilə. İblisi xalq eləyib ki, bizi möhkəmləndirsin. Yəni misalı belə demişdik də. Dəmir bu təmir döyülən dəmirin üstündə nə qədər çox döyülsə, bir o qədər ondan möhkəm çəkic olar. Nə qədər az döyülsə, nədir? Ondan yaxşı çəkic olmaz. O hələ 5-6 dənə mismari taxtayı vurandan sonra aradan gedər, tullanar. Deməli, əsas məsələ nədir? Belə deyək, bütün həqiqətlər fitrətin üzərindəndir və mümkün deyil onu dəyişmək. Bu 4 dənəyə dedim, birincini saxlamışdım. Birinci bəs bu idi. Yəni o 3-dəni onun zimnində arz etdim. Bəs bu birinci bizə lazımdır ki, deməli mərifət və ağahlıq hamısı fitrətin üzərindədir və insanda olan amöllərə meyllik, məsələn, namaza meyllik, ibadətə meyllik, itaatə meyllik, bu meyllərin hamısı insanda təhmli deyil. Insana təhmli olmayıb bu. Insana sonradan yüklənməyib. Yəni insan fitrətən namaz qılan xalq olub. İnsan fitrətən oruç tutan xalq olub. Nəyinki bu xalq olub sonradan Allah onu məcbur eliyib ki döyə döyə sintéz ol namaz qılmalısan. Yox, belə deyil. Yəni bunun fitrətinin üzərində namaz var. Yəni fitrətən namaz qalandı bu məxluq. İns heyvan da xalq olub, amma ondan namaz tələb olunmur ki. Mələk də xalq olub, ondan namaz tələb olunmur ki. Daş da xalq olub, ondan namaz tələb olunmur amma insandan ki namaz tələb olunur sözün deyirik mənası budur ki fitrətən namaz qılan xalq olub bu. Yəni onun fitrəti o cürdür ki gərək namaz qılın. Qılmasa fitrətinin zəif olmasıdır. Tutmasa orucu fitrətinin zəif olmasıdır. Nəinki Allah Taala bu qanunu sonradan xalq eləyib məcbur eləyib bu varlığı ki gərək qılasan. Yo bu cür deyil. Üzr istəyirəm sizdən bu misala görə. Təsəvvür elə ki, maşın benzinlə işləyir. Zorla ona e, dizel ətökməsən ki, tez ol ged. Getməz axı. Üzr istəyirəm çobud bir misal da olsa, at əgər 200 kilo yükü darta bilərsə, 2 ton yükü bağlamısan ona ki, tez ol. Məcbur elisən ki, dart, darta bilməz. İnsan da bu cürdir. Allah qanunları ki qoyub şəriətdə orucdur, namazdır, həccdir, xumsdur, zəkatdır, cihaddır, sonra əmr və məruf nəhyi zənkərdir, təvəlli, təbərrü bu furuuddun qoyub məsələn bu qanun və qanunlar şarab içmək haramdır, qumar oynamaq haramdır, zina eləmək haramdır, sonra yalan danışmaq haramdır və sair buları bu qanunları qoyub Xuda Vənd mutal niyə qoyub? Qoyub ki bizim fitrətimiz salamat qalsın. Bizi yükləməyib bu qanunları. Bəlkə bu qanunlar bizim fitrətimizin üzərindədir. Yəni fitrətimiz iktiza eləyir ki, biz gərək namaz qılaq. Fitrətimiz iktiza eləyir ki, biz onuş tutaq. Əgər qılmırıqsa, deməli fitrətimizin əleyhinə gedirik. Fitrəti qoymuşuq sağ tərəfdə, özümüz özümüzü tutmuşuq ara, sol tərəfə. Bu da bu dörd bətlə. Bir də nə məsələ var burda, o da bundan ibarətdir ki, indi bunun üstündə çox danışmayacağam, hələ balaca 1-2 dəqiqə ərzəleyim bunu. Biz bunu bilməliyik ki, fitrət. İndi bəziləri soruşur ki, fitrəti biz hansısa bir burhanla, dəlillə Subutlan isbat eləyə bilərikmi fitreti? Bəli, fitrət dəlil qəbul eləyir. Yəni belə də deyil ki, sadədir, dəlil olmasa, isbat olmasa biz qəbul eləyə bilmərik belə deyək fitreti. Fitrət dəlil qəbul eləyir, subut qəbul eləyir və dəlillə, subutla biz fitreti ispat eləyə bilərik. İnsanda olan meyllər meyllərdən qabaq insanda elmi baxışlar olmalıdır. Bu cümləyə diqqət elə. E, i̇nsanda olan meyllər, əməli meyllər insanın insanda keçmişdə olan e, elmi xəbərlərə bağlıdır. Bunun mənası yadıza gəlsə biz aql bəhsindən sonra elm bəhsini oxumuşduq. Bir neçə dərs elm haqqında söhbətlərimiz oldu və axırında hikmətlə qotardıq. Yəni insan əvvəlcədən məlumatlı olmasa, elm əldə etməsə, insanın əməli meylləri baş tutmayacaq. Ona görə bizə mütləq şəkildə elm lazımdır. Elmlənmək, maariflənmək, mütaliə eləyib savadımızı artırmaq, ki, mütaliə eləyib savadımızı artıraq ki, bu meyllər bizdə, əməli meyllər bizdə çox olsun. Deməli insan ilk ilkin olaraq hər hansı bir şeyi başa düşür. Sonradan o şey haqqında nə inir? Onun daxilində eşq yaranır. Yəni birinci bizə Allah haqqında məlumat lazımdır ki, o məlumatların vasitəsi ilə biz qəlbi bizim içimizdə qəlbən eşq icad olsun. Çatdırdım fikrimi? Yəni məlumatların vasitəsi ilə bizim içimizdə eşq qaynıyır Allaha. Mərifət ordan gəlir. Deməli, mərifətin əvvəli məlumatdır. Ki biz mütləq bu məlumatları əldə etməliyik. Məsələn bu 62 dərs ki biz oxumuşuq, indi hələ bilinmir. Dərs davam eləyir, 70 olacaq, 80 olacaq, 100 olacaq, bu dərs davam eləyir. Yəni bu məlumatların hamısını biz əldə etməsək, bizdə mərifət yaranmayacaq. Ona görə mütləq şəkildə bizə məlumatlar, bu məlumatlar lazımdır. Bir də nə də burada cümlə var. Mən də deyim sizə, bilməyimiz lazımdır ki, insan insan deyil ki, muxtar xalq olub. Amma bu insan muxtar xalq olub sözündən qabaq, yəni muxtar sözündən qabaq mütləq bir də kəlmə orada var, onu gərək deyək. Deyək ki, insan alim muxtar xalq olub. Nəinki yalnız müxtar xalq olub. Yəni insan müxtar xalq olub, amma məlumatlı müxtardır. Bu e, heyvanda yoxdur. Heyvanın heyvana ehtiyacı yoxdur deyəsən ki, məsəl üçün üzr istirəm sizdən, qoyundu, qoç, qoç-qoç eləsən gəlir vurur səni. İndi deyəsən ona vurma, o başa düşmür. O müxtar deyil. O inistik yaşayır. Amma insan bu cür deyil. İnsan muxtar xalq olub bir və bu muxtar sözündən qabaq bir dənə alim sözü orada nə deyib var? Məlumatlı muxtardır bu məxluq. İnsan adlı məxluq məlumatlı muxtardır. Yəni məlumatı var onun. Yəni bunun mənası budur ki onun idrak və iradəsi his xəyal və vəhmidən qabaqdır. Yadıza gəlir bu 4 dənə. Ağıldan qabaq olan 3 şey demişdik: hiss idi, xəyal idi, vəhmidi sonra ağıldı. 4 dənə. İndi deyirəm ki, deməli insanın idrak və iradəsi onun his, xəyal və vəhmindən qabaqdır. Ona görə də, ona görə də fitrət xəta eləmir. Yəni, əgər kimsə desə ki, "Mənim fitrətim məndən tələb eləyir ki, Allah 2 dənədir, nəuzubillahi tənaavvurug Allaha", bu yalan cümlədir. Hər kəs heç kəs bu cümləni isbat eləyə bilməz. Heç bir ağlı dəlillərlə ya təcrübədir hər hansı bir elmi dəlillərlə isbat eləyə bilməz ki, mənim fitrətim mənə deyib ki, Allah ki dənəzə billah pəna varıq Allaha. Yəni bu mümkün deyil. Deməli insanın fitrətində his mane ola bilməz, xəyal mane ola bilməz, vəhm mane ola bilməz. Deməli insanın fitrətində yalnız müdaxilə ediyən ağıldır. Ona görə də onun idrak və iradəsi hissî xəyalı vəhmindən qabaqdır və fitrətdə xəta mümkün deyil. Amma düzdü, məsələn, şuhudda, şuhudda bir dəfə sadiq olar, bir dəfə kazıb. Məsələn deyir ki, bir dəfə ki mən yuxu görmüşəm. Görəsən sadiq yoxudu, yoxsa kazıb yoxudu, yalançıdır yoxsa düz yuxudur? Məsələn deyərlər, sual verərlər. Şohudun özündə də bir sadiqlik, bir kaziblik var. Yəni bir tərəfi nəfsanidir, şeytani, bir tərəf Rəhmanidir, mələki mümkündür. Bunları ayırmaq biraz vaxt istəyir, inşallah, qismət olsa, məsləhət olsa inşallah. Əlbəttə vaxtınız varsa bir 5 dəqiqədə əlavə eləyək bu mətləbi qutarım. Deməli şuhudda ixtilaf olduğu üçün orada xəta da mümkündür. Amma dedik, fitrətdə nə yoxdur? Fitrətdə xəta yoxdur. Çünki hissin, xəyalın, vəhmin ora müdaxiləsi yoxdur. Amma şuhudda çün həm nəfsani olar, şeytani, həm mələki olar, rəhmani dör yərə bölünər. Burada ixtilaf var. İxtilaf olduğu üçün də xəta mümkündür. İndi biz hardan bilək ki, bu nəfsanidir, mələki, ya şeytanidir, Rəhmanidir? Biz hardan seçək bunu Rəhmanı olmağını, yaxud şeytani olmağını? Burada mütləq şəkildə kəşfimiz məsuma gedib bağlanmalıdır və biz mizan kimi kimi qərar verməliyik, məsumi qərar verməliyik. Bax, Enam surəsinin 121-ci ayəsində buyurur: "Hudavəndə mutaal və inna şeyatîne leyuhunə ilə avliyâihim li-liyucâdilûkum." Buyurur: "Şeytanlar vəhy eləyillər öz dostlarına sizi ilə mücadilə etməyə." Şeytanlar öz dostlarına vəhy edirlər. Yəni bir-birləri ilə pıçıltı ilə danışırlar şeytanlar. Leyo cadelukum onlar gəlib siz ilə nə edəsinlər, mücadilə eləsinlər. Deməli burada bir tərəf nəfsanidir, şeytani, bir dəfə bir tərəf mələkidir, Rəhmanı. Şura surəsinin 51-ci ayəsində buyurur: "Və man kəne l-bəşərin ən yükəlliməhullah illə vahyan aw min vərāi hicabin aw yursilə rasūlan." buyurur ki vəhyi Allah Taala bəşərlə üç tərəflə danışır. Ya Allah danışır onlarla vəhyin vasitəsilə, ya vəra hücab, hücab arxasından, ya bir rəsul göndərir. Məsələn Cəbrail əleyhissalamin fəyuhə bi iznih. Həmən mələk vəhyi eləyir həmən Allahın izniylə peyğəmbərə mayəşa o şey ki, Allah istəyir, innəhu aliyyun hakim. Allah Taala aliydir və həkimdir. Nəhcül Bəlağə 183-cü hikmətdə Əmirül Möminin buyurur ki: "Məxtəlifət dəavətan illə kanət ihtəhamaz zəlalətan." Əgər 2 dənə şeyin arasında ihtilaf varsa, mütləq şəkildə biri nədir? Zəlalətdir. Əgər bir tərəfi bir başı zəlalətdirsə, əks tərəfi onun nədir? Hidayətdir və e burada bir də də da mətləvə çatdır ki o kalsin inşallah elhamdülillah rəbbil aləmin peyğəmbər və əhləbeytinə səlavat edeyilə allahumə salla